Selam uşaklar. Bizim bugün Riyazat Evi kanalında dersimiz 6. sınıf Namazov kitabından sadə və mürəkkəb ədədlər mövzusuna baxacaq. Videomuza keçməzdən əvvəl demək istəyirəm ki, artıq Riyazat Evi kanalında 5, 6, 7, 8-ci siniflərin Namazov həlləri də olacaqdır. Və bunu mən sizlərə çəkib izah edəcəm. Bundan əlavə olaraq onlayn hazırlıqlarımız da var. Və qruplarımıza qeydiyyat davam edir. Həmin qruplara qeydiyyat üçün 050 384 32 31 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Artıq kursumuzu KSG, BSG qruplarımızda fəaliyyətə başlayacaq ki, sentyabr ayı ərzində uşaqlar həmin qruplarda Riyazat Evi saytı vasitəsilə ay ərzində 3 dəfə olmaqla sınaqdan keçəcək və sınaqların video həllərini işləyə biləcəksiniz. Bununla da KSG-lərimizi, BSG-lərimizi rahatlıqla həll edəcək və qiymətlərimiz yaxşı olacaqdır. İndi isə dərsimizə keçmək istəyirəm. Sadə və mürəkkəb ədədlər. İlk öncə sadə və mürəkkəb ədədlər haqqında məlumat verək. Biz 6-cı sinifdə ilk dərslərimizdən bilirik ki, sadə və mürəkkəb ədədlər haqqında. Sadə ədədlər, qaydanı yadımıza salaq, sadə ədədlər o idi ki, yalnız 1-ə və özünə bölünən ədədlər sadə ədədlərdir. Başqa sözlə desək, deyirik ki, 2 dənə böləni olan ədədlər sadə ədədlərdir. 2-dən artıq böləni olan, yəni 1-dən və özündən başqa əlavə ədədlərə bölünə bilən ədədlər mürəkkəb ədədlərdir. İndi isə misallarımıza baxaq. Birinci tapşırığa baxıram. Deyir 74, 41, 180, 73 ədədlərinin hansı sadə, hansı mürəkkəb ədədlərdir? 74 ədədi biz 5-ci sinifdən artıq bölmə əlamətlərini keçmişik. Və deyirik ki, 2 bölmə əlamətində demişdik ki, sonu 0, 2, 4, 6, 8 ilə bitən ədədlər 2 bölünən ədədlərdir. Və 74 ədədinin son rəqəmi 4-dür. Demək, bu ədəd cüt ədəddir və bunlar 2-yə bölünür. Cüt ədədlər 2-yə bölünür. Və biz deyirik ki, 74 1-dən və 74-dən əlavə 2-yə bölünür. 74-ü 2-yə böləndə 37 düşür, bundan əlavə 37-yə də bölünür. Yəni, 74 mürəkkəb ədəddir. Baxıram daha sonra 41-ə. 41 sadə ədəddir. 41 yalnız 41-ə bölünür və 1-ə bölünür. 41-in başqa böləni yoxdur. 180-ə baxsaq, 180 sonu 0-dan bitən ədəddir. Yəni, sonu 0-dan bitən ədədlər də 2-yə bölünür, cüt ədədlərdir. Həmçinin 10-a bölünür, sonu 0-dan bitən ədədlər, sonu 0-dan bitən ədədlər 5-ə bölünür. Demək, 180 mürəkkəb ədəddir. 73 sadə ədəddir. 73 1-ə bölünər, 73-ə bölünər. Başqa bir böləni yoxdur. Sonu 3 ilə qutarır. 2-yə bölünməz, 5-ə bölünməz. Rəqəmlərin cəmi 10 eləyir. 3-ə bölünmür, 9-a bölünmür. Yəni, bunları yoxlayarkən biz bölmə əlamətlərindən istifadə edə bilərik. İkinci tapşırığa baxıram. A ədədi 13-ə qalıqsız bölünürsə, A sadə yoxsa mürəkkəb ədəd. A ədədi 13-ə qalıqsız bölünür. A bölünsün 13. Hər hansı bir ədəd alınır. Qalıq qalmır. A ədədi, istənilən ədəd deyirik ki, 1-ə bölünür. A ədədi hər hansı bir ədəddir, özünə də bölünür. Yəni, A-nın özünə bölünür. Və əlavə olaraq 13-ə də bölünürsə, demək artıq bunun bölənlərinin sayı 2-dən artıq oldu. A ədədi mürəkkəb ədəddir. Üçüncü tapşırığa baxıram. Bizə çoxluq verib 2, 6, 13, 15, 23, 29, 36 və 100. Bu çoxluqdan deyir ki, bu çoxluğun az çoxluqlarından sadə ədədlər çoxluğunu və mürəkkəb ədədlər çoxluğunu yazın. Mən tutaq ki, bu çoxluğa bir A çoxluğu desəm, bir B çoxluğu götürürəm, deyirəm ki, sadə ədədlər çoxluğu. Sadə ədəd burada olan 2-dir. 2 sadə ədəddir.
13 sadə ədəddir, 23 sadə ədəddir, 29 sadə ədəddir, bu qədər. Başqa bir S çoxluğu desək, bilirik ki, çoxluqları latin əlifbasının böyük hərflərini işarə edirik. Və mürəkkəbləri seçsəm, 6-dır, yəni yerdə qalanan mürəkkəbdir, 15-dir, 20, 36-dır, 100-dür, bunlar isə mürəkkəb ədədlərdir. Dördüncü tapşırığa baxıram. 21, 35, 39, 21, 35, 39, 45, 105 ədədlərini 3 sadə ədənin cəmi şəklində göstərin. Məsələn, mən 21-i yazmaq istəyirəm. 21-i göstərirəm. 21-i, məsələn, 21-dən 3 ayırsam, 21-i 3 üstə gəl 18 şəklində yazsam, 3 sadə ədəddir. 18-i də mən 11 üstə gəlsin 7 şəklində yaza bilərim. Deməli, mən 21-i 3 üstə gəl 11 üstə gəl 7 şəklində yazdım. Yəni, 3 də, 11 də, 7 də sadə ədədlərdir. Məsələn, mən 39-u ayırıram. 39-u yenə 3 kimi ayırsam, 3 üstə gəl 36 yazsam və mən 36-nı da 17 üstə gəl 19 şəklində yaza bilərəm. 17 də sadə ədəddir, 19 da 3-dür. Demək, 39-u mən 3 sadə ədədin cəmi şəklində göstərdim. 5-ci tapşırığa baxıram. 5-ci tapşırıqda deyir ki, bizə 4 dənə bərabərsizlik verib. Bu bərabərsizliklərin həlli olan sadə ədədlər çoxluğunu yazın. 1-ci bərabərsizliyimizi deyir ki, x kiçikdir 50-dən. Yəni, 50-dən kiçik olan sadə ədədləri mən seçib yazıram. Sadə ədədlərimiz deyil, biz bilirik ki, bir nə sadə ədədlə mürəkkəbdir, 2-dən başlayır, 2-dir, 3-dür, 5-dir, 2-dir, 3-dür, 5-dir, 7-dir, 11-dir, daha sonra 13-dür, 14 mürəkkəbdir, 15 mürəkkəbdir, 16 mürəkkəbdir, 17-dir, 19-dür, 23-dür, 29-dur, 31-dir, 37-dir, 41-dir, 43-dür, 47-dir, 53-dür. Bizə 50-yə qədər deyir, 47. Sonuncu 47. Demək, 50-dən kiçik olan mənim sadə ədədlərim bunlardır, bərabərsizliyi ödəyən. Mən digər varianta baxıram. 107 ilə ikinciyə baxsaq, 31 ilə 105 arasında olanı deyirəm ikinci variantda. 31-dən böyük, 105-dən kiçik olan sadə ədədləri istəyir məndən. Məsələn, 31-in elə özü sadədir, amma bizdə kiçik bərabər deyil, kiçikdir deyə 31-i götürmürük. 31-dən sonra 37-dir, 41-dir, 43-dür, 47-dir, daha sonra 53-dür, 59-dur, 61-dir, 62-63 mürəkkəbdir, 64 mürəkkəbdir, 65 mürəkkəbdir. 66 mürəkkəbdir, 67-dir, daha sonra 71-dir, 73-dür, sonra 79-dur, 83-dür, 84 mürəkkəbdir, 85 mürəkkəbdir, 86 mürəkkəbdir. 87 də mürəkkəbdir. Çünki 87-nin rəqəmləri cəmi 15 eləyir. Rəqəmlərin cəmi 3-ə bölünən ədəd 3-ə bölünür. Ona görə 87 demək 3-ə bölünür. Daha sonra 89-dur. Daha sonra 91-dir. 92 deyil, 93-də yəni rəqəmlərin cəmi 12 eləyir. Demək 3-ə bölünən ədəddir. 90
95, 96, 97'dir. Daha sonra 101'dir. Daha sonra 103'dür. Bu kadar. Yani 31 ile 105 arasında bizim sadə ədədlərimiz bunlardır. Baxırıq, 6-cı tapşırığa baxıram. Bizə belə bir bərabərsizlik verib. 2-dən kiçik, 2-dən böyük bərabər, 60-dan kiçik bərabərsizliyin həlli olan bütün sadə ədədlərin cəminin 70%-ni tapın. Yenə mənə bir aralıq verib, yəni 2-dən böyük bərabər, 60-dan kiçik. Yəni 2 ilə 60 arasında olan sadə ədədlərin cəmini tapıb 70%-ni tapacağam. Görürsünüz, 2-dən böyük bərabərdir. Yəni 2 də bura daxildir, çünki 2 də sadə ədəddir. 2-dir, 3-dür, daha sonra 5-dir, 7-dir, 11-dir, 13-dür, 17-dir, 19-dur, 23-dür, 29-dur, 31-dir, 37-dir, 41-dir, 43-dür, 47-dir, 53-dür və sonuncu 59-dur. Və mən bunları toplamalıyam. Bunların hər birini topluyuruq. Toplama zamanında əlverişli üsuldan istifadə etsə bizim üçün daha rahat olar. Məsələn, 2, 3, 5 eləyir. 5 ilə 5 elədi bizdə 10. Daha sonra 7 ilə 13 20 elədi. 10 da burada bizdə 30 elədi. 11 ilə 19 məsələn, 30 eləyir. 17 ilə 23 bizdə 40 eləyir. 29 ilə 31 60 eləyir. Daha sonra 37 ilə 43 80 eləyir. 41 ilə 59 100 eləyir. Və 47 ilə 53 də 100 eləyir. 30, 30, 40, 60, 80, 100, 100. Bunları topluyuruq. 100, 100, 200. 40, 60, 100 elədi 300. 380 və burada da 60. 440 və bizdən 440-ın 70%-ni tapmamızı istəyir. Ədədin faizini taparkən həmin ədədi faiz göstərən ədədə vururuq, 100%-ə bölürük. Sıfırlarımız ixtisar gedər. 44-ü 7-yə vuranda 28, 2 yadda və 30. Cavab bizdə olacaq 308. Baxırıq növbət tapşırığımıza. 7-ci tapşırığa baxıram. 7-ci tapşırıqda bizə deyir ki, 1-dən 70-ə qədər 3-ə böldükdə qalıqda 2 alınan bütün sadə ədədləri yazın. Yəni, biz birinci 1-dən 70-ə qədər hansı ədədlərdir 3-ə bölünən? Bunlara baxaq. 1-dən 70-ə qədər 3-ə bölünən ədədlər. 3-dür, 6, 9, 12, 15, 3-3 artırırıq. 27, 30, 33, 36, 39, 42, 45, 48, 51, 54, 57, 60, 63, 66 və növbəti 69. Buludu, qalıqda 2 alınır. Yəni, mən bu ədədlərin hər birinin üzərinə 2-ni gəlsəm, 3-ə böldükdə qalıqda 2 alınan ədədləri alaram mən. Amma baxırıq ki, hansının üzərinə 2 gəldikdə, yəni hansında qalıqda 2 alındıqda, sadə ədəd alınırsa, biz onları götürəcəyik. Məsələn, 3-ün üstünə 2 gəlində 5 eləyir. 5 sadə ədəddir. 5-i seçirəm. 6-ın üstünə 2 gəlində 8 eləyir. Bunu götürə bilmərəm. 8 mürəkkəb ədəddir. 9-ün üstünə 2 gəlində 11 eləyir. 11. 12-ün üstünə 2 gəlində 14 eləyir. Mürəkkəbdir. 15-ün üstünə 2 gəlində 17 eləyir.
18'in üstünde 2 gələndə 20 edir, mürəkkəbdir. 21'in üstünde 2 gələndə 23 edir, sadədir. 24'ün üstünde 2 gələndə 26 edir. 27'in üstünde 2 gələndə 29 edir, mürəkkəb, sadədir. 30'un üstünde 2 gələndə 32 edir. 33'ün üstünde 2 gələndə 35 edir, mürəkkəbdir. 36'ın üstünde 2 gələndə 38 edir, mürəkkəbdir. 39'un üstünde 2 gələndə 41 edir, sadədir. 42'nin üstünde 2 gələndə 44 edir, mürəkkəbdir. 45'in üstünde 2 gələndə 47 edir, sadədir. 48'in üstünde 2 gələndə 50 edir. 51'in üstünde 2 gələndə 53 edir, sadədir. 54'ün üstünde 2 gələndə 56 edir. 57'in üstünde 2 gələndə 59 edir, 59 sadədir. 60'ın üstünde 2, 62 edir, mürəkkəbdir. 63'ün üstünde 2, 65 edir, mürəkkəbdir. 68 mürəkkəbdir və sonda 71 sadədir. Demək, bu ədədlər bizdə sadə ədədlərdir. 8-ci tapşırıqda da yenə eyni sualdır. 1-dən 70-ə qədər 6-ya böldükdə qalıqda bir alınan bütün sadə ədədləri. 1-dən 70-ə qədər 6-ya bölünən ədədləri yazıb, üzərlərinə bir gələcək, hansı sadədirsə onları seçirik. 9-cu tapşırığa baxmaq istəyirəm. 9-cu tapşırıqda da eyni ilə 6-cı tapşırıqdakı kimidir. 15 ilə 40 arasında bütün sadə ədədlərin cəminin 30%-ni tapın deyir. Qırxın arasında olan bütün sadə ədədlər cəmini istəyirməyir. 15-dən sonra gələn sadə ədəd 17-dir. Daha sonra 19-dur. Daha sonra 23-dür. Daha sonra 29-dur. Sonra 31-dir. Sonra 37-dir. Bunları toplasam, 17 ilə 23 bizə 40 verər. 19 ilə 31 bizə 50 verər. 37 ilə də 29 bizə verər 66. 90 üstə gəl 66, 156. 156-nın 30%-ni tapmaq istəyirik. 30-a bölürük 100-ə. Sürətdə 156-nı 3-ə vursaq, 18 bir yadda, 3-də 5-in 15 bir də yadda, 16 bir yadda, 3-ü 1-ə 3 bir də yadda, 4 və 478-i 10-a böləndə eləyir 46 tam, 10-da 8. Sağdan sola bir vahid vergülü ayırdıq. Cavabımız olacaq 46 tam, 10-da 8. Sonra 10-cu tapşırıqda deyir ki, 1-dən 50-yə qədər elə 2 sadə ədəd tapın ki, onların cəmi də sadə ədəd olsun. Çoxlu tapmaq olar, yəni çox sadə ədədlər tapmaq olar ki, onların cəmi sadə ədəd olsun. Məsələn, 1-dən 50-yə qədər 5-i, 5 sadə ədəddir, 5, 2 ilə 3-ün cəmidir. Tutaq ki, 7-nin özü 2 ilə 5-in cəmi şəklində göstərə bilərik. Daha sonra. Məsələn, daha sonra 36-nı, bayaq bir misalda da var idi, 17 ilə 19-un cəmi şəklində göstərə bilərik. 50-yə qədər deyir. Başqa nümunə göstərsək, 42-ni 19 ilə 23-ün cəmi şəklində göstərə bilərim. Yəni, belə ədədlər çoxdur. Yaza bilərik. Daha sonra baxıram 11-ci tapşırığa. 11-ci tapşırıqda bizə deyir ki, 21 ilə 41 arasında, yəni 21 böyükdür, x, kiçik bərabərdir, 41 bərabərsizliyini ödəyən
bütün sayı ədədlərin cəmi 6-ya bölünən ən kiçik 3 rəqəmli ədəddən neçə vahid çoxdur? Yəni birinci mən bu aralıqda 21 ilə 41 arasında olan sadə ədədlərin cəmini tapmalıyıq. Tapırıq bunları. 21 ilə 41 arasında sadə ədəd 23. Daha sonra 29. Daha sonra 31, 37 və 41-dən kiçik bərabər olduğuna görə 41-in özünü də götürürük. Bunları toplasaq 23 ilə 37 bizə 60 verir. 29 ilə 31 də bizə 60 verir. Və üzərinə gəlsin 41. 120 üzərinə gəlsin 41 eləyir 161. Bu ədəd 6-ya bölünən ən kiçik 3 rəqəmli ədəd. 6-ya bölünən ən kiçik 3 rəqəmli ədəd. 6-ya bölmə əlaməti odur ki, 2-yə və 3-ə bölünsün. 2-yə bölmə əlaməti sonu cütlə bitənlər, 3-ə bölmə əlaməti də odur ki, rəqəmlərin cəmi 3-ə bölünsün. Ən kiçik 3 rəqəmli ədəd 100-dür. 100 2-yə bölünür, amma 3-ə bölünmür. Daha sonra 101. 101 sonra 1 ilə qutar, 2-yə bölünməz. 102-yə baxaq, 102 cütdür. Sonu 2 ilə qutar, 2-yə bölünəcək. Və 102-nin rəqəmləri cəmi 1, 0, 2, 3 eləyir. 3-ə bölünür, yəni 102 3-ə də bölünür. Həm 2-yə bölünür, həm 3-ə bölünür, demək 6-ya da bölünür. Bölüb baxa bilərik, onun içində 6 bir dəfə, 6-nın çıxanda 4, daha sonra 2-nə endiririk, 42-nin içində 6, 7 dəfə. Yəni 102-ni 6-ya böləndə 17 düşür. 6-ya bölünən ən kiçik 3 rəqəmli ədəd 102-dir. Yəni bu ədəddən deyir neçə vahid çoxdur? Neçə vahid çox olduğunu tapmaq üçün 161-dən 102-ni çıxmalıyıq. Bu da bizdə eləyir 59. Demək 59 vahid bunlar bir-birindən çoxdur. Daha sonra baxıram 12-ci suala. 12-ci sualda bizə deyir ki, 2 ardıcıl natural ədədin cəmi 10-20 bərabərsizliyini 10-dan böyük, 20-dən kiçik bərabərsizliyini ödəyən bütün mürəkkəb ədədlərin cəminə bərabərdir. Bu ədədləri tapın. Artıq burada mürəkkəb ədədləri deyir. 2 ardıcıl natural ədəd. Biz bilirik ki, ardıcıl natural ədədləri n və n plus 1 n plus 2, n plus 3 şəklində ardıcılıqla göstərə bilərik. Hansı ki, burada belə bir şərt qoyduq ki, n natural ədədlər çoxluğundan olmalıdır. 2 ardıcıl natural ədəd deyir, yəni n ilə n plus 1-i götürürəm. Bunların cəmi bu bərabərsizliyi ödəyən mürəkkəb ədədlər. Mürəkkəb ədədləri seçək buradan. Bunların cəmi elə onun özü 12, 14, 15, 16, 18 və 20-nin özü. Onu götürmürük, çünki ondan böyükdür, bərabərdir. Amma 20-ni götürürük, 20-dən kiçik bərabərdir. Bunları toplasaq, 12 ilə 18 bizə 30 verir. 30 üstə gəl, 20. 14 ilə 16 bizə 30 verir. 15 də burada. 30, 20, 50, 80, 90, 5. Bunların cəmi 95. Ardıcıl natural ədədlərin cəmi n üstə gəlsin n plus 1 bərabərdir 95-ə. n, 2n plus 1 bərabərdir 95-ə. 2n bərabərdir 95-dən 1-in çıxırıq 94. 2-n bərabər 94-də, n də bərabərdir 94 bölünsün 2-yə, yəni n bərabərdir 47-yə. N-i tapdıq 47-də bu ədədləri tapın. Gətirib, hələ biz ədədləri tapmamışıq. Ədədlərimizin birincisi n idi, yəni 47 idi. Digər isə n plus 1, 48 idi. Yəni 47 və 48 imiş bu ədədlər. Daha sonra deyir ki, bizdə 2 ardıcıl 13-cü tapşırıqda da yenə demək olar ki, eyni misaldır. 2 ardıcıl tək natural ədədin cəmi 23
23'ten böyük, 43'ten kiçik bərabərsizliyini ödəyən bütün sadə ədədlərin cəminə bərabərdir. Bu ədədləri tapın. Yəni artıq burada sadə ədədlər deyir. İlmiçin özün götürürük. Çünki 23 kiçik bərabərdir. İlmiçi götürürük. 29, 31, 37, 41 və 43-ün özü. Sadə ədədlər deyilmiz. Bunları toplasaq, 29-dan 31 bizə 60 verir. 37-dən 23 də bizə 60 verir. 41-dən 43 bizə 84 verir. 204. İki ardıcı tək natural ədəd. İki ardıcı tək natural ədəd deyirsə, tək natural ədədlər bizdə 2n plus 1, 2n plus 3 şəklində göstərir. 2-2 artır. Bunların cəmi 204-də bərabərdir. 2n, 2n, 4n plus 4 bərabərdir 204-də. 4n bərabərdir 200-dən 4-ü çıxanda 200-ə. N də bərabərdir 200-ü 4-ə bölürük. N bərabərdir 50. Bu ədədlərimizdən birincisi 2n plus 1 bərabərdir. 50-ni yerinə qoysaq 101. İkincisi 2n plus 3 50-ni yerinə qoysaq 103-ə bərabərdir. Biri 101 və biri 103-dür. Mövzumuz bu qədərdir. Sadə və mürəkkəb ədədlər. Növbəti videomuzda sizinlə mürəkkəb ədədin sadə vurğuları ayrılışı dərsinin izahına baxacaq.